Müşterimizin evinde iyi kombimiz, Ümmer Gaz kombisidir. Kombimizin problemi isti su problemidir. Kombimize isti suyunu dərəcəsin. Beşə qoymuşuq. Hamza gördüyünüz kimi 56 göstərir. Biraz aşağı düşür, sonra yenidən yuxarı qalxır. Ancaq istilik göstərilən dərəcədəki qədər deyil. Bunun səbəbi üçünlü motoru yaxşı ayırmamağı və yaxud isti su nəticəsi, yəni isti su dərəcəsini göstərən datçik və ya plaka sensor, yəni bala sensorundan əmələ gələn problemlərdən ola bilir. Bu da kombimizin plaka sensorunu sökmüşük. Gördüyünüz kimi kombimizin plaka sensorudur. Və içərisi çirk ərt tutub. İndi biz bunu yuyub təmizləyəcəyik, amma çox vaxt plaka sensoru yuyub təmizləndikdə təmiz çirkdən açılmır. Çünki gördüyünüz kimi damarlara baxın, su bu damarlardan keçib gəlir. Bunlar da çox nəzikdir, tutulur, sıradan çıxır. Çox vaxt dəyişib yenisini almaq məcburiyyətində qalır. Gördüyünüz kimi sensora dərmanı tökəcəm. Qaynamağını görürsünüz. İçindəki çirki ərdi necə çıxardı. Baxalım qaynamağına. Sensorun qaynamağına baxın, bütün çirk çıxacaq.